22 May 2022-ci il tarixi STV xəbər olaraq bir qrup Xəzər rayonu Buzovna qəsəbəsi sakininin Xəzər dənizinə çıxışına əngəl olan müxtəlif maneələrlə bağlı müraciətini məhz bu ərazidən çəkib sizə təqdim etmişdi. Bugün 22 iyun 2022-ci il tarixi düz bir ay sonra yenidən qeyd etdiyim ərazidəyik. Bu dəfə ötən gəlişimizdən fərqli olaraq nə Dərmir darvazadan keçdiyi nə də ki 10 dəqiqəlik məsafəyə 30 dəqiqə sərf etdi. Çünki mənzərə bu cürdür. Ərazini zəbt edən tikililərin söküntüsünə başlanılıb, hətta bəzi tikinti sahibləri hasarlarını özləri söktürür. Çəkdiniz bunu, çox gözəl bir reportaj hazırlamışdınız. Yəni ki, sizə böyük təşəkkür edirik buna görə. Olmalıydı. Buna inanmayan insanlar var idi. Həqiqətən, yəni bu günün özü, bu dəqiqənin özündə də inanmayan insanlar var. Biz kənd sakini olaraq rahat buradan istifadə edə bilmirdik, istirahətimiz edə bilmirdik. Nə ki kənd cəmaatı, gələn qonaqlarımız da burada rahat istifadə edə bilmirdilər, istirahət edə bilmirdilər. Bunun açılması həqiqətən də bizim üçün, kənd cəmaatı üçün böyük bir təqdirə layiq bir işdir. Daha bəlkə 10 ildir təxmini bağlıdır bura. Əvvəllər biz gəlirdik, rahat istirahatımız eləyirdik burada. İndi yenə əvvəl kimi olsa lap əla. Lap əla olar. Gələri dincələri, özümü çox rahat dincələri. Bunların üzərinə qətiyyən olmaz ki, ağır texnikalar çıxsın. Bəli. Onlar yoxsa partlayacaq, çatlayacaq. Bizim kimi nəsillər yola salıb bu qayalıqlar, biz onları zədələməməliyik. Bu ərazidə sahil boyu zolaqda artıq hasarların sökülməsi, eyni zamanda estakadaların demontaj olunması, qayalıqların üzərində tikilmiş qanunsuz tikintilərin sökülməsi və məhdudiyyətlərin aradan qaldırılması işləri aparılır. Və artıq bu işlər sona çatandan sonra həmən ərazilərin, sahil boyu zolaqların, vətəndaşların maneəsiz istifadəsi üçün onların istifadəsinə veriləcək. Bu da işlərin yekunu. Xəzər rayonu Buzovna qəsəbəsində dövlətin xüsusi mülkiyyətində olan Xəzər dənizi sahillərini bir-birindən ayıran müəyyən hasarlar, sədlər söküldü. Min illər ərzində formalaşan qayalıqların isə tullantılardan təmizlənməsi, park prosesi baş verir və təmizlənəcək. Vətəndaşlar isə bir neçə ildən sonra həmin bu ərazilərə yenidən rahat daxil olacaqlarını bildirib, süjetimizi burada tamamlayırıq. Toğrul Quluzadə, Urfan Əliyev, ASTV Xəbər.